Salam, Bakı Modern Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Əziz dinləyicilər, 20-ci əsrin əvvəllərində vətənimiz Şimali Azərbaycan yenə də Çar Rusiyasının müstəmləkəsi idi. Şimali Azərbaycan Rusiyanın, yəni metropoliyana xammalla təmin edir və onun satış bazarını təşkil edirdi. Bununla yanaşı, milli burjuaziyamızın yaxından iştirakı ilə Azərbaycan iqtisadiyyatında müəyyən nailiyyətlər əldə olunurdu və bunlar gələcək müstəqil Azərbaycan üçün zəmin yaradırdı. Beləliklə, bu günlərin biz sizinlə 20-ci əsrin əvvəlində iqtisadiyyatımız necə inkişaf etdiyini araşdırmağa çalışacağıq. Dərsimizin mövzusu 20-ci əsrin əvvəllərində Azərbaycanda sənayenin vəziyyəti. 20-ci əsrin başlanğıcında Şimali Azərbaycanın neft sənayesi öz inkişafının zirvəsinə çatmışdı. Dünyada istehsal olunan neftin yarıdan çoxu Bakının payına düşürdü. Şimali Azərbaycanın neft sənayesi Rusiya iqtisadiyyatının duru yanacağa olan tələbini tam şəkildə ödəyirdi. 1900-1903-cü illərdə baş vermiş dünya iqtisadi böhranı Azərbaycanın neft sənayesinə və neftlə bağlı olan digər istehsal sahələrinə mənfi təsir göstərdi. Çoxlu sayda xırda və orta müəssisələr iflasa uğradı. Nəticədə neft sənayesində istehsalın təmərküzləşməsi prosesi gücləndi. Böhrana baxmayaraq Şimali Azərbaycan Rusiya və Avropa ölkələrinə neft ixraz edən əsas ölkə olaraq qalırdı. Nobel qardaşları və 1912-ci ildə yaradılmış Oil şirkəti neft ixrazından böyük qazanc götürürdü. 1912-ci ildə İngiliz-Holland kapitalını təmsil edən Shell şirkəti də Azərbaycan neft sənayesinə nüfuz etdi. 20-ci əsrin əvvəlində Abşeronla yanaşı, Quba, Şamaxı və Cavad qəzalarında da neft çıxarılmasına başlandı. Neftin satışından böyük gəlir götürən neft şirkətləri geoloji kəşfiyyat işlərinə, yeni neft quyuları qazılmasına, mədənlərdə yeni texnika və texnologiyaların tətbiqinə az diqqət yetirirdi. İri neft şirkətləri öz inhisarçı mövqeylərindən istifadə edərək süni şəkildə neft qıtlığı yaradırdı. Bakıda neftin qiyməti sürətlə bahalaşırdı. Bu dövrdə dünyanın digər ölkələrinin neft sənayesində yeni, daha güclü nasoslar, elektrik motorları və müasir texnika geniş tətbiq olunduğu halda Bakıda neft köhnə mühərriklərlə çıxarılırdı. Bunun nəticəsi idi ki, Azərbaycan dünya neft istehsalında ikinci yerə sıxışdırıldı və birincilik Amerika Birləşmiş Ştatlarına keçdi. Şimali Azərbaycanda neft sənayesində xarici və rus kapitalı ağalıq etsə də, bu dövrdə milli sahibkarlardan Şəmsi Əsədullayevə və Musa Nağıyevə aid edilən şirkətlər 20 ən iri şirkətlər sırasına daxil idi. Şimali Azərbaycanda əlvan metallurgiya sənayesi 20-ci əsrin əvvəlində inkişafın yüksək mərhələsində idi. Lakin böhran bu sahəyə də müəyyən təsir göstərdi. Siemens qardaşları şirkətinə məxsus Gədəbəy misəritmə və Qalakənd mis saflaşdırma zavodları Rusiya və Almaniyanı çox keyfiyyətli mislə təmin edirdi. Mis mədənlərində almazla qazma üsulu tətbiq edilir, misin çıxarılmasında ağır əl əməyini əvəz edən, elektriklə hərəkətə gətirilən qurğular tətbiq olunurdu. Bu məqsədlə Qalakənddə su elektrik stansiyası da tikilmişdi. 1907-ci ildə Rusiyada 7 ən iri mis zavodu sahibləri mis sindikatı yaratdılar. Gədəbəy mis əritmə zavodu da bu inhisarın tərkibinə daxil idi. Bu əlvan metallurgiyada inhisarlaşma prosesinin başlanğıcını göstərirdi. 20-ci əsrin əvvəllərində Şimali Azərbaycanda yüngül və yeyinti sahələri də sürətlə inkişaf edirdi. Cənubi Qafqazda ipək sənayesinin mərkəzi yenə də Şəki şəhəri idi. Ölkəmiz Rusiya, Fransa və İtaliyanın ipək parça fabriklərini yüksək keyfiyyətli xam ipəklə təmin edirdi. Qafqazın başlıca pambıq təmizləmə sənayesi müəssisələri də ölkəmizdə yerləşirdi. Pambıq təmizləmə sənayesinə qoyulan kapitalın böyük hissəsi Hacı Zeynalabdin Tağıyev, Mahmud Bəyev qardaşları və başqalarına məxsus idi. Şimali Azərbaycanın balıq sənayesinin 70% azərbaycanlı sahibkarların əlində cəmləşmişdi. Onların içərisində Tağıyev, Muxtarov, Nağıyev xüsusilə seçilirdi. Azərbaycanın çox qiymətli balıq və çürü məhsulları Rusiya ilə yanaşı ABŞ, Almaniya, Fransa, Polşa və başqa ölkələrə ixraz edilirdi.
balıq sənayesi istehsal həcminə və fəhlələrin sayına görə neft sənayesindən sonra ikinci yeri tuturdu. Bu zaman Bakı şəhərində sürətlə artan əhalinin ərzaq məhsulları və xüsusilə içməli suya olan tələbatını ödəmək çətinləşirdi. Şəhər əhalisi içməli su ilə ətraf kəndlərdəki quyuların və həştərxandan gəmilərlə gətirilən suyun ümidinə qalmışdı. Hacı Zeynalabdin Tağıyevin ciddi səyi ilə Şollar su kəmərinin çəkilişi 1917-ci ildə başa çatdırıldı. 20-ci əsrin əvvəllərində Bakı yük limanı dövriyyəsinə görə Rusiya imperiyasında birinci yerə çıxdı. 1912-ci ildə Bakı ilə Tiflis arasında birbaşa telefon xətti də çəkildi. Gördüyümüz kimi, 20-ci əsrin əvvəllərində Azərbaycanda iqtisadiyyat müstəmləkə xarakteri daşıyırdı. Bununla belə, iqtisadiyyatın ayrı-ayrı sahələrində müəyyən nailiyyətlər də əldə edildi. Bütün bunlar müxtəlif sahələrdə ixtisaslaşdırılmış fəhlə təbəqəsinin də yaranmasına kömək etdi. Ancaq iqtisadiyyatın birtərəfli qaydada inkişaf etdirilməsi vətənimizin iqtisadiyyatına böyük zərbədən başqa bir şey deyildi. Beləliklə, 20-ci əsrin əvvəllərində Azərbaycan iqtisadiyyatının öyrənilməsi mövzusuna ayrılmış vaxtımız başa çatdı. Növbəti dərsimizdə görüşənədək. Sağ olun.